Xoş gördük, dəyərli izləyicilərim. Sizə Əhmədli metrosun çıxışında qanuni üç otaqlı əşyalı mənzillə tanış edəcəm. Mənzilin yerləşdiyi bina Əhmədli metro stansiyasına 200 dəqiqəlik piyada məsafəsində yerləşir. Mənzilin mənzərəsi şəhərə və dənizə açılır. Geniş, sakit həyət və parkingi var. Bütün infrastrukturlar və iaşə obyektləri binanın yaxınlığında yerləşir. Binanın yaxınlığında McDonald's, kafe və restoranlar, 3 məktəb və uşaq bağçası mövcuddur. Mənzilin geniş holu, qonaq otağı və 2 sanitar qovşağı var. Evin istilməsi mərkəzidir. Ayrıca kombi sistemi və isti döşəməsi çəkilmişdir. Qazı, işığı, suyu daimidir. Bundan əlavə olaraq damda 2 tonluq su çəni də quraşdırılmışdır. Otaqların qapıları İtaliya istehsalıdır, pəncərələr plastikdir. Mənzilimiz orta blokda yerləşir və yel çəkəndir. Bina texniki mərtəbəyə malikdir. Evin üstündə texniki mərtəbəsi mövcuddur. Zəhmət olmasa videonu like edin, kanalımıza abunə olun və yeni məlumatlardan xəbərdar olun.